Aziz izleyiciler, eğer kanalımıza abone olmamışsınızsa videonun aşağısındaki abone ol düğmesini ve zıngırov işaretini basın. Videonu beğenmeyiniz ve şerh yazmağınız bizim için önemlidir. Moskvada yaşayan tanınmış Azərbaycanlı ekstrasens Zirəddin Rızayev 2021-ci illə bağlı proqnozlarını açıqlayıb. Ölkəaz xəbər verir ki, 2021-ci illə bağlı düşüncələrini fan üzvləri ilə görüşdə bölüşən Zirəddin Rızayev bildirib ki, növbəti ildə bizi çox bəlalar gözləyir. Zirəddin Rızayev iddia edir ki, qarşıdan gələn il qara 2020-dən yaxşı olmayacaq və müharibə ilə olacaq.